Salam şagirdlər. Bu günkü mövzumuz həqiqi ədədlər və ədəd oxu olacaqdır. Və biz bu günkü mövzumuzda irrasional ədədlərin müqayisəsinə və onların ədəd oxu üzərində təxminini yerinə baxdıq. Ədəd oxundan biz artıq aşağı sinif kurslarından tanış olmuşuq. Ədəd oxunun hər bir nöqtəsində müəyyən həqiqi ədəd və hər bir həqiqi ədədə Ədəd oxu üzərində 1 nöqtə uyğundur. Ədəd oxu üzərində sağda yerləşən nöqtəyə uyğun ədəd, solda yerləşən nöqtəyə uyğun ədəddən böyükdür. Yəni ədəd oxu üzərində ədədlər sağa doğru getdikcə böyüyürlər. Statistik götürək müsbət a ədədi kiçikdir müsbət b ədədindən. Onda Dinləyirik ki, kök altında A ədədi də kök altında B ədədindən kiçik olacaq. Bunu həndəsi olaraq necə izah edə bilərik? Tutaq ki, sahəsi Q olan kvadratın tərəfi də daha böyük olacaq. Gəl baxaq, sahəsi tutaq ki, kvadratın 81-dir. Onda deməli onun tərəfi nə olacaq? 9. Və bir kvadrat götürək, onun da olsun sahəsi 16, onda belə tutqu ki, onun da tərəfi olacaq 4. Doğrudan da sahəsi böyük olan kvadratın tərəfi daha böyük oldu. İndi isə gəlin irrasional ədədlərin ədəd 9 ərində təxmini yerini müəyyən edək. Kim bu halda 80 ədədinə yaxın tam kvadrat ədədlər hansılardır? 80 ədədinə yaxın tam kvadratlar var. 8-in kvadratı 64. Bir də var, 9-un kvadratı 81. Yəni 80 ədədi 64 və 81 ədədləri arasında yerləşir. 2 kvadrat ədəd tapdıq. Hansı var ki, 80 ədədi o ədədlərin arasında yerləşir. Onda belə çıxır ki, Kök altında 80 ədədi də kök altında 64 və kök altında 81 ədədlərinin arasında yerləşir. Onda kök altında 64-ün hesabi kvadrat kökü bildiyimiz kimi 8, yəni kök altında 64-səkkizin kvadratıdır. Və kök altında 81 ədədinin hesabi kvadrat kökü olacaq 9, yəni kök altında 81 9-un kvadratıdır. Deməli, kök altında 80 ədədinə uyğun nöqtə ədəd oxu üzərində 8 və 9 ədədlərinin arasında yerləşir. Gəl nümunəyə baxaq. Kök altında 10 və pi irrasional ədədlərinin müqayisəsinə baxacaq. Deməli, bilirik ki, kök altında 10 ədədi irrasional ədəddir. Təxminən kök altında 10 ədədindən 3 tam 20000-də 16 min 227 vəsait və pi və ədədi isə 3 tam 10000-də 1415 vəsait olduğu məlumdur. Belə çıxır ki, kök altında 10 ədədi pi ədədindən daha böyükdür.